Salam aleykum, hörmətli izləyicilər, hər birinizə salam verirəm. Bildiyiniz kimi, quşlar üçün ləvazimatlar satırıq. Göstərim sizə, mineral qabı 8 manata. İndirim eləmişik, bak 4 manata kesəsi ilə bir yerdə. Kesə ilə bir yerdə 4 manata kvadrat olduğumuz 4 buzaq. Allah kömək olsun. Üzük qabıdır 6 manata. Çox şükür olsun, yendirmek de olur da, belə deyim, qiymətdə yendirim demək olur. Düzgün açsız yuvadan rahat şəkildə çıxarıb üzükləri istifadə edə bilirsiniz. Cütxanlar üçün yem qabı var burada gördüyünüz kimi. 7 manatdır. Dediyim kimi çox şükür olsa yenə yendirim demək olur. Minerallarımız var belə. Baba, bu paskalarda olur minerallarımız. Burası bəzən paskaların toxumluğu cırıq gələ bilir də, yəni gələndə karkoda cırılır. Onun için de böyle kablara doldururuz. Yani eyni şeydi, eyni tərkib, eyni şeyi doldururuz bura. Yani sizlere rahat olsun diye. 1 kilo, bu da 1 kilodur, bu da 1 kilodur. Eyni şeydi yani. Eyni tərkibdir. Burası da cırıldığı için bunlara doldururuz. 7 manatda da plastik yumurtalar satılır. 1 manata 1 denesi. 3 manat 50 qəpiyə keçəyle bir yerde. İçtiğiyle bir yerde 3 manat 50 qəpiydir. 2 manat əlgəbi tünəklərimizdir. Rəhlər var burada, məsələn, beləsi 2 manata. Böyükləri var 6 manata. Bak, belə folluğumuz var, yekə folluğumuz. Bu folluğu yekədir, çox qəşək folluqdur. 4 manata kesəsi ilə bir yerdə. Belə folluğumuz da var, kesəsi ilə bir yerdə 4 manatdır bu da. İstəyənlər olsa 050-763-4101 nömrəsini əlaqə saxlasınlar. Salam Bereç. Ne var ne yok canım başı? Neçə bağlarımız? Bağların bir tanesi 7-8 manatdan. Maşallah olsun, 7-8 manat dağlar. Bu satılmır da, bu pay gəlir. Bu satılmır. Ha, xeyirli olsun. Qara 10 manat. Qara 10 manat hadi. Onun çinliyle nişanı var ya, ben kuşlarımı çinliyle nişan vururam. Ha, bu nişanlı, buyruğu belinde de var nişan. Bu tutulutu, bir dost tutulutu olur. Dostum, bugün bana pay geldi. Xeyirli olsun. Bunlar bizim iki kardeşimizindir, məşdələr kuşlar. Bunların biri 15 manata. Bir tanesi 15 manata. Evet, evet. Çil başta çillər, bir tanesi 15 manata. Nömrə deyim satmaq için. Nömrə deyim satmaq için. Hazır olsun. Abi bir çilək. Maşallah olsun. Neyse bu ağquyruqlarımız? 25 manat biri. Bir tanesi 25 manat. Bir tanesi 25 manat ağquyruqlar. Sularını verirsen onu. Ha? Sularını da verirsen. Ha, bir litre. 2000 manat. Bir tane şey plakonu, bir litre su yani. O boyda plakonu. Nömrə deyisi satmak için? 050. 050. 680. 680. 4013. 4013. İstəyənlər olsa əlaqə saxlasınlar. Problem yoxdur. Əsənlərdə bunlar? Əsənlərdən, Nikolay Kütləmiz. Bazar olsun. Mayaydı. Mayaydı ya. Maşallah olsun. Burada qəşək quşlar var. Necə bu göy quyruqmuş? 10 manata. Qəşəkdir maşallah olsun. Çəp mi istədi? Yarı çəp. Daha yarı var hemen. 30 manata. Boynu güllü. 15 manata. Yoşan quyruqlar ne istədi? Onlar da 15 manata. 15 manata. Maşallah olsun. Çox qəşək quşlar da həqiqətən. Kuşlar maşallah var. Kafası süper. O sarı neyse be? 15 manat sarı çep olan oyuncuyla olan. Nömrə deyil satmak için? Pazar olsun. Bunlar hala kuşlardı. Neyse de ağaçlar? 20 manat. Bir tanesi 20 manat. Ağımız neyse de bak? 20 manat. Bir tane 20 manatdan kuşların. Maşallah olsun. Yani bu iki kafası hakikaten kuşlar yaşaydılar. Nömrə deyil satmak için? 720. Neyse aynen? 070. 070. 724. 26. 26. 06. Ara kuşlardı bunlar? Şu alan kuşlardı. İsteyen nolası alaka saklasınlar. Pazar olsun. Qiymətdə bir dənə deyə zəhmət olmasa. Qaragölə neçədir? 10 manata. Əbrəşin neçədir bə? 7 manata. Əbrəş boyu neçədir? 6 manata. Nömrə deyilsin satmaq üçün? Nömrə deyilsin satmaq üçün? 055
663 1470 WhatsApp'ı da var. Pazar olsun. Hala kuşlardı bunlar. Bilge. Neyse daha boncuklar biz. Bir tanesi 15 manata. Maşallah olsun. Sirimiz neyse hadi? 15 manata. Çekildi miyiz? 5 manata da çekildi. Kuşlar lezzetli ama da. Az kuyruk var da mısın da? Maşallah olsun. Nömrə deyirsən satmaq üçün? Pazar olsun. Elə var bu neçədir? Bu kırmızı boncuklu bala neçədir? 15 manat. 15 manat. Manak? Manak 10 manat. 10 manat. Kırmızı çəpimiz? 10 manat. 10 manat. Kafe ne? Ha, yok o bir şey adını değil. Karacoydu nədir o? 20 manat. 20 manat. Ne boyutadır o? Çillə neçədir bən? Bu şuvalanlar görürsə, baxırlarsa. Hə. Sürən gün tutmuşam bunu, 2000'dir şuvalanda. Şuvalanda tutulubdu, sırağacın tutulubdu. Bu çillə neçədir bu qara çeyli, o bizi açıq çeyli. 20 manat, qara çeyli, bu 10 manat. 10 manata, o qara çeyli 20 manata. Çəkməyə, 10 manata. 10 manata çəkməyə. 10 güllü, qara 10 güllü, 10 manata. 10 manata qara 10 güllü. Ağmaya. Ağmaya, 10 manata. Bu da şuvalanda tutulub, ayağında üzüyü. Ayağında üzüyü var, göy üzüyü şuvalanda tutulub. Nömrə yoxdur üstündə. Yox, yox. Nömrəsi üzüyüdür. Bunlar neçədir bən? Bunlar 5 manat. Hansını keçirsən? Bir dənəsi 5 manata qara göylər, çil, ağlar. Bazar olsun. Sağ ol, sağ ol. Dutula neçədir balonlar? Tutu 100 manata. Tutu 100 manata. Telefin 40 manata. Hünkarların 160 manata. Qaraqoşlar 20 manata. Qaraqoşlar tutu 20 manata. Tutu 20 manata qaraqoşlardır. Kirpi neçədir mən? 30 manata kirpidir. Nömrə deyirik. 055 627 617 57-42 617-57-42 İsteyen orası alaqa saxlasınlar. Pazar olsun. Maşallah olsun. Buxaralar var burada. Cütü 120 manata. Əladılar. Rəngləri də çox qəribə rəngləri var. Kül mü deyim, fərqli rəngləri var. Bunlar da həmin nömrəyə aiddir. İsteyen orası alaqa saxlaya bilərlər inşallah. Pazar olsun. Neyse boncuklarımız? Boncukların sonu 35 manat. Sonu 35 manat tütü. Pavinlerimiz neyse de? Pavinler 30 manat. Pavinlerin de tütü 30 manat. Tütü 30 manattı. Geçer bir tane yakabirimiz var. 25 manat. 25 manata. Bu çilbaş neyse de ben? 10 manat. Bu stoyokası ne yediysen değer. 10 manata. 10 manat. Neyse tüktü o? 17 tüktü maşallah olsun. Burada yem qabılar var. Yem toyuqlar üçün yem qabılar var qəşəy. Su qabılar, yem qabılar hamısından var da belə deyək. Göyərsində üstündə yemliklər, suluqlar var. Üzüklərimiz var. Paskası. Bax qardaşım bir yazıb qırmızı üzüyü soruşmuşdu. Bax qardaş olur bax bazarda quzu kəsərəmsə. Üstün nömrələri 15 manatdır. Nömrəsləri 13 manatdır. Yəni tək-tək çatılır. Cillər də var, cillərin böyükləri var, böyükləri də var, balacaları da var. Nömrəni deyək. 070 070 685 685 99 99 47 47 İstəyənlər olsa Nizat bəyinə əlaqə saxlaya bilərlər. Bazarda hər bazar burada papuqaylar olur. Balalar 10 manatdır, böyüklər 15 manatdır. Qəfəsdə hər cür qəfəs var qardaş. Yəni hər qiymətə də var. 10 manatdan başlayır 25-30 manata kimi. Hər cür qiymətli qəfəslər var. Ürəyiz yuvalıqlar, hər şey olur da qardaş. Yəni ürəyiz nə istəsə var. 35-40 manatda da karellalardır. Göstərim sizə qəfəslər, hər cür qəfəslər də var. 10 manatdan başlayır yuxarıya. Nə istəsə tapa bilərsiniz. 055 721 05 01 İsteyenler olsa alaka saklasınlar. Kafaslarda elde edebiliyorsunuz. İşlenmişi de var, kazası da var kafasları. Her bazı. Salam bileç. Ne var ne yok. Neyse bu taklalarımız? Çekillerin tütü 150 manat. Tütü 150 manattı. Çekilsizler?
Sen 1.50 manattın. 1.50 manattın. Onlara bizim de. Bunlar neyseydi be? Tütü 30 manat, 40 manat. Neyine görüp kıymetler böyle farklanır? Bunlar seferlidir. Ne takılacaklar bilir onu. Nömrəmizi deyək. 055 055 81 981 1323 1323 İstəyənlər olsa ləqa saxlasınlar. Bazar olsun. Qaragölə neçədir? Çək ya. 3 manat 2 manat. Hoftum 2.50-dən. Burada qarabaşlarımız var. Qarabaşlar neçədir bu? Qarabaşlar 6 manat. Qarabaşlar 6 manata. Çillər 5 manata. Ağlarımız neçədir? Ağlar 7 manat. Ağlar 7 manatdır. Çörçəb 10 manat. Əbrəş 10 manata. Qırmızı neçədir? Qırmızı 8 manat. Qırmızı 8 manata. Gözəb neçə dedin? 10 manat. 10 manata. Göy təmiz quşdur, tərtəmizdir, göy təm. Babilindən çıxmadı. Qarışıqdır. Hə, babilindən qarışığı var. Nömrə deyirsən? 055 919 39 49. Hala quşadır bunlar? Zabrat. Zabrat. İstəyəndə olsa ləqə saxlasınlar. Onu göstereyim, kuşların hamısı hem nömrəyə aiddir. Qırmızı boynu güllü erkək 10 manata. Göy boynu güllülər neçədir? 10 manata. Bir dənəsi 10 manata. Bala delə. Bala satın. Ay maşallah olsun, bala maşallah var. Əbrəşdə neçədir bu? Əbrəşçi 5 manat çildi, 7 manat lazım. 5 manat çildi, 7 manat əbrəşdi. Nömrə deyilir satmaq üçün? Yox. Bazar olsun. Qiymətləri nədir dayı bunların? Neçədə başı neçə qutarı belə deyək? 5-ə, 8-ə, 7-ə. Hər cür qiymətə var. Nömrə deyilir satmaq üçün? Bazar olsun. Bu oyuncu ne istedi? 10 manatdan 20 manat. 10 manatdan 20 manata kimi. Kırmızı ne istedi, kırmızı boncuklu? 20 manata. Nömrəyə satmaq üçün. Bazar olsun. Sarılar ne istedi daha? 1 tanesi. 1 tanesi 10 manata sarılar. Maşallah olsun. Kırmızı baş neçədir bə? Sarı çəp, sarı quyruq 10 manata. Zirəboy neçədir? 10 manata. Maşallah olsun. Qəşəng quşlar var dayda. Ağlar neçədir da? Ağlar. Ağlar da 10 manatdır. Nömrə deyil satmaq üçün? Bazar olsun. Qəşəng quşlardır. Sağ ol beyim. Neçə də bəşlər? 10-a, 15-ə, 20-ə, 25-ə. Nömrə deyə satmaq üçün? Bazar olsun. Maşallah, çox gözəl bir çəkili var burada, həqiqətən. Qula kimidir. Neçə çəkili? 20 manat. Ağ neçədir? Başta 25 manata. 25 manata. Haa, mayadır birin. Ağlarımız neçədir be? Maşallah olsun, bir tanesi 20 manata ağlar. Qəşəng ağlar var burada da. Sırf baxdım, 25'e de var. Bunlar neçədir be? Şəbəkələr. 40 manata.
Göz halı neçədir? 10 manat. Qaramız? 20 manat. Hamısı sılpaqdır bunların? Hamısı sılpaqdır. Nömrə deyirik? 070 227 67 17. Maşallah olsun. Qəşəb quşlardamız. Saat 11-ə qədər yığa bilərsiniz. 11-dən sonra narahat eləmək olmaz. Yəqin ki, hamı bir-birini başa düşərlər. Neçədə Əbrəşdir? Əbrəş. Əbrəş boyu? 50 manat. Bu obisə ağlarımız. Cüt 50 manat, tək 30 manat. Göy boyunculumuz? 25 manat. Çilimiz? 20 manat. O bir dənə qırmızı nədir? Qırmızı 10 manat, qara 10 manat, çil də 10 manat. Keçək bu tərəfə, maşallah olsun, böyle qəşəb boyunculular var. Boyunculular neçədir? 10 manatdan başlayır. 10 manatdan başlayır. Neçə manata qutarır? 25 manata. 25 manata. Əbrəşlər? Əbrəşlərim biri 20 manat, 30 manat. Biri 20 manata, 30 manata. Köy kəməri, 2 dənə göy kəmərimiz var burada, bir çəkil çəksin. Keçəmə ayadılar. Ondan qiymət nədir? 30 manata düdür. Nömrəmizi deyə oxur. 070 864 69 68. Zəngə çox baxıla bilmir. İstəyənlər olsa WhatsApp-a yazsınlar. Bazar olsun.